Daşınmaz əmlakın sonraki ipotekasının dövlət qeydiyyatının ləğvi necə aparılır? Daşınmaz əmlakın ipotekasının dövlət qeydiyyatının ləğvi üçün müraciət və sənədlərin qəbulu elektronlaşdırılmışdır. Bunun üçün müraciət etmək istəyən şəxs e-əmlak qovas portalına daxil olaraq elektron xidmətlər bölməsindən daşınmaz əmlakın ipotekasının əlavə dövlət qeydiyyatı və sonrakı ipotekanın dövlət qeydiyyatının ləğvi üçün müraciətin və sənədlərin qəbulunu seçərək açılan səhifədə tələb olunan məlumatları qeyd edir və lazımı sənədləri müraciətə əlavə edir. Ərzəçinin öz ərzəsinə əlavə etməli olduğu sənədlər 1. İpoteka saxlayanın ərzəsi və ya ipotekanın ləğvinə dair qanuni qüvvəyə minmiş məhkəmə qərarı 2. İpoteka saxlayan adından müraciət edən nümayəndənin şəxsiyyətini təsdiq edən sənəd və onun adına verilən etibarnamədir. Xidmətin həyata keçirilməsi üçün dövlət rüsumu və xidmət haqqı ödənilir. Ərzəçinin elektron müraciəti qeydiyyata alınır və bu barədə ona elektron təsdiq etmə bildirişi göndərilir. Bu müddət ərzində ipotekanın qeydiyyatının ləğvinə dair ipoteka saxlayana bildiriş ünvanlanır.